Xoş gördük əziz tamaşaçılar. Kanalımızın bugünkü qonağı Azvision Az saytının baş redaktoru, tanınmış bloger Vüsal Məmmədovdur. Vüsal, mənim xoş gördük. Xoş gəldin. Sizi kanalımızda salamlayırıq. Sağ olun, dəvət üçün. Çox sağ olun, dəvətinizi qəbul etdiniz. Vüsal müəllim, bildiyiniz kimi son dövrlərdə radikal müxalifət partiyaları icazəsiz aksiyalar təşkil edirlər və həmin aksiyalarda media nümayəndələr də iştirak edir. Və təəssüflər olsun ki, bəzi jurnalistlər həmin aksiyalarda media təmsilçisi olaraq deyil, mitinq təşkilatçısı və mitinq nümayəndələri kimi özlərini göstərdilər və bununla da müəyyən şüarlar səsləndirirlər, eyni zamanda polis əməkdaşlarına, işlərinə müdaxilə edirlər və qarşı durma yaradırlar. Bu kimi hallara necə reaksiya verərdiniz və necə deyərdiniz, nə sözlər deyərdiniz? Problem ondadır ki, bizdə jurnalist anlayışı çox deformasiya olunub. Yəni, orada jurnalist gödəkçəsi geyinib meydana çıxanların əksəriyyəti jurnalist deyildilər. Mən özüm oradaydım və onları bilavasitə müşahidə eləmişəm. Onlar düzdür, əyinlərində baxmayaraq ki, jurnalist gödəkçəsi var və yaxud yaxalarında vəsiqə asılıb. Onlar polislə çəkişirdilər, polisə dirəşirdilər, mübahisə edirdilər, şüar səsləndirirdilər. Yəni, özlərini tam bir miting iştirakçısı kimi aparırdılar. Və hətta bunu eləməyəndə belə jurnalist kimi hadisəni neytral mövqədən işıqlandırmaq cəhdləri yox idi, elə bir niyyətləri yox idi. Yəni, məqsədli şəkildə ora gəlmişdilər və bu zaman jurnalist adının altında gizlənmişdilər. Bu, bir daha yəni, təkrarlayan başda dediyim fikri ki, jurnalist anlayışının deformasiya olunmağı ilə bağlıdır. Hazırda jurnalist kimdir? Bax, bu suala bir dəqiq, aydın cavab vermək demək olar ki, olmur. Çünki bu sahədə ara qarışıb, məhzəb itib. Həqiqətən, yəni, Facebookda səhifə işlədən adam jurnalistdirmi? Tutaq ki, orada jurnalist kimi özünü təqdim edən və cəmiyyətdə də bu adla tanınan insan var. Amma ən yaxşı halda bəlkə bloger sayıla bilərdi. Adam sadəcə olaraq şəxsi telefonu ilə şəxsi Facebook səhifəsində yayım eləyir və özünü jurnalist kimi qələmə verir. Təəssüf ki, bu cür də qəbul olunur. Amma bu adam jurnalistdirmi? Yəni, bu anlayışları bir dəqiqləşdirməyə ehtiyac var. Bu işin birinci tərəfi. İkincisi, həmin mitingi müşahidə edəndən sonra mən özlüyümdə bu qərara gəldim ki, Azərbaycanda jurnalistlərə verilən həmin o yaşıl gödəkçələr dəyişdirilməlidir. Yəni, ola bilər ki, fərqli bir rəngə keçilsin, ola bilər ki, fərqli bir forma tapılsın. Amma açıq şəkildə elan olunmalıdır ki, indiyə qədər verilən gödəkçələrin hamısı artıq qüvvəsini itirib, qüvvədən düşüb və Mətbuat Şurası yeni gödəkçələr paylayacaq ki, polis üçün də məhz həmin o ikinci yeni gödəkçələr keçərli olacaq. Çünki demək olar ki, artıq nəzarət eləmək mümkün deyil o gödəkçələri. Kimlər alıblar, kimlər geyinirlər, çıxıb orada nə eləyirlər. Mənim dostluğumda məsələn bir nəfər var, adını çəkmək istəməyəcəm. Adamın heç bir jurnalist fəaliyyəti yoxdur. Yerli dibli, yəni bütün günü Facebookda radikal məzmunlu statuslar yazmaqla məşğuldur. Bilmirəm, bəlkə hansısa bir saytı da var, amma bunu siz də, mən də və küçədən keçən istənilən bir adam da eləyə bilər. Yəni,
20 manatdır domenin qiyməti. Bəli. Xarici domen alsaq, hətta lap ucu, 8 manat, 10 manatdır. Gedib bir dənə, nə bilim, azad söz istəyirik, nöqtə de. Sözünü azad, nöqtə de. Bir alırıq, deyirik ki, vəssalam, bizim saytımız var, biz jurnalistik, mətbuat şurası, xarş edirik, bizə gödəkçə verin, geyindik, vəssalam, biz jurnalistik. Nəyi demək istəyirəm? Adam bütün günü radikal statuslar yazır, hakimiyyəti qərəzli şəkildə pisləyir, radikalları tərifləyir. Həmin gün gödəkçəsini geyinib, jurnalist gödəkçəsini, gedib dayanıb meydanın düz ortasında ki, bu jurnalistdir. Yəni, bu deyil axı, jurnalist bu demək deyil, bu düzgün yanaşma deyil, bu yumşaq desək, belə çox, çox yumşaq, çox belə mülayim desək, həmin o şəxslər üçün bu iki üzlülüydü, belə ən yumşaq desək. Cəmiyyət miqyasından baxanda isə bir qarışıqlıq, bir yaratmaq, bir ara qarışıb məhzəb itmək, yəni bilə-bilə hər şeyi bir-birinə qatmaq cəhdidir ki, təəssüf ki, media sahəsində bunu eləyə biliblər. Amma mən fikirləşirəm ki, bu cürə davam eləməli deyil. İndi onlar güman ki, öz planlarından əl çəkməyəcəklər, növbəti mitinqləri və yaxud miting cəhdləri də olacaq. Elə hallarda o yağla şoru ayırmaq üçün, kimin kim olduğunu bilmək üçün bu jurnalistlərə verilən forma mütləq dəyişdirilməlidir. Bəli, doğru deyirsiniz. Biz keçən dəfə qonağımız Mətbuat Şurasının sədri Əflatun Amaşov idi. Biz Əflatun müəllimlə də eyni zamanda Mətbuat Şurasına üzv olan baş redaktorlara söhbətimizdə və idarə etmə üzvlərindən də söhbətimizdə biz belə bir məsələyə aydınlıq gətirməyə çalışdıq ki, elə olmalıdır ki, sizin də sözünüzdə qüvvət, orada mütləq polis jurnalisti ayırmalıdır miting iştirakçılarından. Amma görünən odur ki, hər biri sizin də qeyd etdiyiniz kimi müxtəlif gödəkçələrlə, jurnalist pres yazılan gödəkçələrlə sanki miting iştirakçılarının daha çox idi. Biz bunu görürük və sonradan xatırlayırsınızsa, həm aksiyalardan sonra, həmçində elə günü bu gündə həmin bloger, dırnaqçı bir deyək, blogerlər sosial şəbəkələr vasitəsilə sanki təxribatçılıq törətməklə məşğuldur və biz aksiyalardan sonra da gördük ki, həmin aksiyalarda baş verməyən hadisələri, hansı ki Avropa ölkələrində baş vermişdi, həmin aksiyalardan götürülən videoları və şəkilləri Azərbaycanda olmuş kimi təqdim edirlər və hansı ki yenə də başqa bir mövzuları da belə qatışdırırlar ki, sanki bir sosial şəbəkələrdə təxribatçılıq törətməklə məşğuldular. O jurnalistlər və o şəxslər. Biz bu hazırlanmış bir informasiya təxribatı texnologiyasıdır. Onu nə bizimkilər özləri ixtira ediblər, nə də ki, bunu hazır şəkildə artıq hazırlanıb, işlənilib, müxtəlif ölkələrdə sınaqdan keçirilib və bunlara da ötürülüb, bunlar sadəcə olaraq onu tətbiq edirlər. Məsələn, o texnologiyalardan biri nədir? Bir maraqlı haşiyyə çıxım, bizim sevimli Dədə Qorqud filmimiz var orada. Bəli. Məsələn, həmin filmin çəkilişi zamanı, səhv eləmirəmsə, cəmi 8 ya 9 at olub çəkilişdə. Amma operator işi elədi ki, biz baxanda orada sanki böyük bir süvari qoşununun hücuma keçdiyini gördü. Yəni, bu bir xüsusi texnologiyadır. Azı çox kimi göstərmək. Kinoda var belə bir texnologiya, bir operator rejissör texnologiyası. Bunu xarici mitinglərin işıqlandırılması zamanı son illərdə xeyli tətbiq olunub. Ukraynada olsun, Suriyada hadisələr başlamamışdan qabaq orada olsun. Məsələn, Tayvanda biz onu görürdük. Necədir? Məsələn, əslində hadisə kiçikdir. Sadəcə olaraq onu elə çəkib təqdim eləmək mümkündür ki, iştirak effekti tamam fərqli alınır. Və sizə elə gəlir ki, burada çox böyük hadisə var, çoxlu insanları döyüblər, çoxlu insanlar qatılıb, çoxlu insanlar qışqırırlar. Bəli. Yəni, azı çox kimi göstərmək bu video, vizual, audio-vizual vasitələrin köməyi ilə mümkündür və onlar bunu tətbiq edirdilər. Mən orada bizim ofis həmin hadisələrin olduğu məkanın düz yanındadır. Mən əməkdaşlarımızla bir yerdə çıxıb izləyirdik. Məsələn, mən nə gördüm? Demirəm ki, hər şey sırf mənim gördüyümdən ibarət idi, amma gördüyümü səmmi deyirəm, dediyim kimi tək deyirdim müşahidə edən. Bir 20-30 nəfər adam idi. Polis yaxınlaşdı, bunlara dedi ki, söhbət olub Bülbül və Füzuli küçələrinin kəsişdiyi yerdə. Polis yaxınlaşdı, dedi ki, burada dayanmayın, keçin o yana. Bunlar başladılar deyinə-deyinə, donquldana donquldana keçməyə, ləng-ləng və keçərkən biraz istefa belə şüarlar dedilər. Sonra həmin epizodun mən videosunu gördüm sosial şəbəkədə. Yəni,
Elə bil ki, tamam başqa bir ölkədə olmuş, tamam başqa bir tədbirdə olmuş bir şeydir. İstefa səsləri aləmin başına götürüb. İnsanlar yaxın və uzaq çəkilişlərin kombina edilməsi vasitəsilə az qala əməlli başlı bir izdiham göstərilir. Yəni, deyil daxı, bu deyildir. Və yaxud polisin qollarından tub apardığı adamlar əslində ola o qədər də çox deyirlər. Çünki əksəriyyəti polisin sözünə qulaq asıb, könüllü olaraq keçirdi, ərazidən uzaqlaşırdı. Bir neçə nəfəri elə bir şəkildə çəkib göstərirlər ki, insana elə gəlir ki, burada böyük bir hadisə olub, xeyli adam var imiş, polis izdihama, hücuma keçib, amma yoxdur belə şeylər. Bu, xüsusi texnologiyadır və istənilən bir kiçik hadisəni böyük göstərməyin yolları var. Dediyim kimi, başqa ölkələrdə artıq bu məşq edilib, hazırlanıb və bizimkilərə də güman ki, hansısa yolla öyrədilib və yaxud ideya ötürülüb, onlar bunu tətbiq edirlər. Bu nədir? Bu, informasiya təxribatçılığıdır, başqa adı yoxdur. Bəli, doğru deyirsiniz. İnformasiya terroru da demək olar, mümkündür. Yəni, demək. Müsəlman mənim, yəqin ki, bu günlərdə bilirsiniz, xəbəriniz var. Bəzi müxalifət partiyaları birlikdə bir görüş təşkil edirlər və bir zamanlar siz də xatırlayırsınız, həmin məmur vəzifədə olarkən onu korrupsiya hallarında, qəddarlıqda günahlandıran müxalifət bugün həmin şəxsin ətrafında birləşiblər. Sanki bir ideyanı paylaşırlar. Niyə axı bir vaxtlar həmin məmur nazir olan zaman müxalifəti xəstə adlandırırdı, özü səhiyyə naziri idi, adını çəkmirəm, yəqin bilirsiniz, xəstə adlandırırdı və indiki müxalifət də həmin naziri korrupsioner bir məmur kimi və eyni zamanda qəddar bir insan kimi təqdim edirdilər. Onları birləşdirən dəyər nədir indi, niyə birlikdədirlər? Hətta vəziyyət daha ağır idi. Mən o illərdə də aktiv jurnalistikadaydım. Yeni Müsavat qəzeti ən, belə deyək, agressiv münasibətdə olduğu şəxslərdən biri, həmin o, adım mən çəkimdə Əli İnsanov idi. Və onun da, və bu hər iki tərəfdən bu düzgün idi, onun da müsavat tərəfə münasibəti həddindən artıq agressiv idi. Yəni, bu qarşılıqlı agressiya idi, bir-birlərinə nifrət edirdilər. Yeni müsavatda ən çox tənqid olunan, ən amansız, sərt sözlərlə, o, belə deyək... Bilirsəm, həm də Azadlıq qəzetində belə... Azadlıqda da belə olurdu, amma yeni müsavatda xüsusilə çox belə qəddarcasına yanaşırdılar ona. O da bunlara qarşı eyni dərəcədə amansız və sərt, təhqiramiz yanaşırdı. İsa Qəmbərin haqqında genetik xəstəli demişdi, faşist demişdi onlara. Yəni, kifayət qədər təhqirlər edirdilər bir-birlərini. Yəni, belə deyək, söhbət təkcə ondan getmir, bunu niyə xatırladım? Söhbət təkcə ondan getmir ki, bu adam vaxtı ilə korrupsioner məmur olub. Söhbət ondan gedir ki, bu müxalifətə qarşı həddindən artıq barışmaz, amansız, agresiv mövqeydə dayanan korrupsioner məmur olub. Və indi nə oldu bunlar? Belə barışdılar, bir masa arxasında əyləşdilər və hətta məsləhətləşdik. Yəni, nəyi məsləhətləşdilər? Mənə o maraqlıdır. Açıq deyilsəydi, doğrudan da yəni, müzakirə eləmək daha maraqlı olardı. Çox vaxt bunlar başqalarını qınıyırlar ki, cəmiyyətdən nə isə gizlədilir, nəsə cəmiyyətdən gizlən tutulur. Maraqlıdır, özlərinin nəyin ətrafında bəli, məsləhətləşmələrini açıq desəydilər, biz də münasibət bildirərdik ki, axı, bu adamlar bir masa arxasında nəyi məsləhətləşə bilərlər? Bunlar hansısa birgə koalisiya yaratmaq, deyək ki, gələn ilki seçkilərdə birgə iştirak eləmək məsələsini məsləhətləşə bilərlərmi? Heç inandırıcı deyil. Çünki lap Əli İnsanovu qırağa qoysaq belə, Əli Kərimli ilə müsavatın bunu eləməyi mümkün deyil. Bugünə qədər Milli Şura ilə müsavat tamam ayrı-ayrı yolla gedirlər. Heç bir ən xırda məsələlərdə belə ortaq məxrizə gələ bilmirlər. Və inanılası deyil ki, bunlar ta ki, seçki ilə bağlı da hansısa bir ümumi platforma yarada bilərlər. Desələr ki, birgə miting keçirmək yenə də inandırıcı deyil. Bugünə qədər bunu keçirə bilməyiblər. Hətta bir-birinə təklifləri olanda da geri çeviriblər. Əksinə bir-birinin acığına eyni gündə, eyni yerdə, eyni saatda miting təyin edirlər. Yəni, bu qədər antipoddular. Onda sual çıxır, nə qalır bunların məsləhətləşə biləcəkləri, hansı mövzu qalır? Şəxsən mənə bir siyasət yazarı kimi, real görünən yeganə variant budur ki, bunlara xaricdən birləşmək tapşırığı mı deyim, təklifi mi deyim, gəlib. Əmri gəlib, daha doğrusu. Əmri gəlib, hə. Və bunlar onu müzakirə eləmək üçün toplaşmışdılar. Mənim görə bildiyim yeganə səbəb budur. Bəli. Sizin də qeyd etdiyiniz kimi, jurnalistləri onlar çıxartdılar çölə, yəni ki, həmin müzakirələrə şahid olmamağı yəni üstün tutdular.
Ancaq qeyd etdiyimiz kimi, həmin müxalifət partiyaları və həmin şəxs, keçmiş nazir Əli İnsanov, barışmaz bir mövqədə olublar hər zaman. Ancaq sizin də qeyd etdiyiniz kimi, xaricin əmir və göstərişlərini üstün tutaraq onlar görüşüblər. Və mən belə də deyərdim ki, bəzi müxalif yönümlü partiyalar sanki Əli İnsanovun maliyyəsi ilə hərəkət eləmək istəyirlər. Çünki bilirsiniz, Əli İnsanov vaxtında çox böyük bir korrupsiya hallarına yol veribdir. Bizim müxalifət, bilirsiniz nə yoxşu, olmasın, bu olsun filmində doğru, fırıldaqçılar dəstəsi var, ki, yığışırlar ki, kimdən pul alaq, 1000 dənə hoqqa çıxardırlar. Bizim müxalifət həqiqətən də mənə hərdən həmin o dəstəni xatırladır. Bunlar üçün aydın məsələdir ki, siyasət sadəcə olaraq biznesdir. Bunlar özləri bilirlər ki, heç bir halda hakimiyyətə gələ bilməyəcəklər. Halbuki siyasi qüvvə bunun üçün mövcud olmalıdır. Yəni, əgər bu mümkün deyilsə, deməli, mövcudluğun bir mənası qalmır. Yəni, bir eksistensial sualdır bu. Sən nə üçün varsan, partiya olaraq nə üçün varsan, siyasi sima olaraq nə üçün varsan, əgər hakimiyyətə gələ bilmirsənsə. Onlar bununla barışıblar. Bu suala özləri üçün belə cavab veriblər ki, bir halda ki, biz onsuz da hakimiyyətə gələ bilməyəcəyik, amma bir halda ki, müəyyən bir siyasi bazamız da var, onda bundan istifadə eləyə pul qazanaq, nə qədər ki, bu baza tam tükənməyib. Və axırına qədər, o qazmağına çatana qədər istəyirlər ki, o bu keçmiş, siyasi keçmişlərindən istifadə eləyib bir pul qazansınlar, yəni lap sadə dilindən desək. Bunun üçün fərqi yoxdur. Əli də ola bilər, Vəli də, John da ola bilər, İvan da ola bilər. Yəni, kim sifariş və pul verirsə, onlar bunu icra eləməyə hazırdırlar. Biz artıq bu qüvvələri tanımalıyıq. Yəni, ola bilsin ki, məsələn, mən Facebookda yazılan bir çox şərhlərə baxanda onu başa düşürəm. Mən özüm 97-98-ci illərdən siyasi jurnalistikada, yəni, həmişə də aktiv olmuşam, aktiv jurnalist olmuşam. 21-22 il vaxt deyir. Və bunların bütün fəaliyyəti mənim gözümün qabağında olub. O yaşlarda ola bilsin ki, mən də haradasa fikirləşmişəm ki, bunlar siyasətlə məşğuldurlar, bunlar partiyadırlar. Amma çox tez, yəni 2000-ci illərin əvvəllərində artıq başa düşmüşdüm ki, bunlar kimdirlər, əslində nə istəyirlər, məqsədləri nədir. Amma sosial şəbəkədə olan bir gənc kütlə var ki, onlar həmin dövrü bilmirlər, xatırlamırlar. Bəli, o vaxt məktəbli olublar. Bəlkə daha balaca olublar və yaxud tələbə olublar, amma izləməyiblər də bunları. Onlar indi sosial şəbəkədə yaranmış obrazları görürlər. Onlar Əli Kərimlini ancaq Əli Kərimlinin Facebook səhifəsindən tanıyırlar. Kənarda, real həyatda, real dünyada bu necə insandır, xasiyyəti nədir, bunun ətrafında nələr baş verib, bu hansı mövqelərdə olub, bu kimləri xəyanət eləyib, buna kimlər və niyə xəyanət eləyib. Yəni, bunu bilmirlər bu insanlar. Sadəcə olaraq bir insanın Facebookda yazdığı statuslarla onu qiymətləndirmək olmaz axı. Eləcə də İlqar Məmmədovu tanımırlar, bilmirlər. Eləcə də İsa Qəmbəri, Arif Acınlı. Yəni, keçmişi o ingilis dil terminiyyəndirsə, backgrounddan xəbərləri yoxdur. Arxada nə var? Bu insanların keçdikləri yol onları necə tanıdır, bunu bilmirlər. Sadəcə olaraq sosial şəbəkədə yaradılmış obrazlara aldanırlar. Elə bilirlər ki, bunlar doğrudan da siyasətçidirlər, bunlar doğrudan da demokratiya izindədirlər. Yox, və biz bunun əksini deyəndə çox vaxt bizə qarşı agresiv olurlar. Elə bilirlər ki, bu insanlar demokratdır, onlar söz azadlığı üçün, fikir azadlığı üçün, insan haqları üçün mübarizə aparır. Biz isə onların təkərinə ağa çıxmağa çalışırıq. Halbuki başa düşmürlər ki, belə deyil, yəni tam əksinədir. Biz sadəcə göstərmək istəyirik ki, aldanmayın, bunlar sizin təsəvvür elədiyiniz adamlar deyirlər. Bəli, kim olduğunu göstərmək istəyirik. Bəli, sosial şəbəkənin bir fəsadıdır. Bəli. Vüsal müəllim, dediyiniz kimi bu pul qazanmaq məsələlərini qeyd etdiniz. Niyə bəzi qüvvələrin təsiri ilə həm ölkəmizdə, həm ölkəmizdən xaricdə müəyyən bir həm yerlilərimiz həmin o pullar qarşılığında ölkəmizə qarşı təxribatlar törədirlər və söyüş və təhqiri siyasət müstəvisinə gətirirlər? Niyə bu kimi halları belə deyək, biz müşahidə edirik, görürük? Bizim gələcək nəsillərimiz niyə bunları görə bilirlər? Mən burada iki səbəb və iki xətt görürəm. Bunların ikisi də mövcuddur və ikisi də realdır. Birincisi və nisbətən yüngül olan odur ki, bəzi insanlar inci idilər. Yəni, hakimiyyətdən mi deyim, hakimiyyətdə olan hansısa konkret şəxsdən mi inci idilər və qisasçılıq həvəsləri var. İstəyirlər ki,
sakit durmasınlar, geri çəkilməsinlər, qisas alsınlar. Bunları vaxtı ikən yola getmədikləri şəxslərdən qisas alsınlar. Bu məqsədlə qoşulurlar həmin axına. İkincisi və daha pis olan isə, yəni dəhşətli də olsa, inansaq da, inanmasaq da bu reallıqdır. Yəni, doğrudan da Azərbaycana qarşı işləyən bir şəbəkə var. Orada xarici kəşfiyyatın da maraqları birləşir. Orada Azərbaycana əleyhinə qurulmuş deyək ki, bir siyasi şəbəkənin, siyasi çevrələrin də maraqları orada gəlir, çuğulaşır bir-birinə. Lobbilər də var, əlbəttə. Bəli, xüsusilə də erməni kəşfiyyatı, bəli. Müxtəlif erməni kəşfiyyatı da tək deyil. Azərbaycana qonşu olan başqa dövlətlərin bəli. Kəşfiyyatları ilə əlaqəlidir. Onların da vasitəsi ilə bəzi insanları yol tapır. Xüsusilə milli azlıqlardan olanlara təəssüf ki, daha asanlıqla yol tapa bilirlər. Bu daha dəhşətlidir və onlar güman ki, fərqindədirlər, nə eləyirlər, amma hər halda bunu artıq bu qisasdan da çox, bu siyasətdən də çox bunu pul üçün eləyirlər. Yəni, onlar üçün fərqi yoxdur. Bu insanlar sabah həmin o çevrələr sifariş versə, eyni uğurla bunlar Türkiyəni də söyləyəcəklər, sonra İranı da, Rusiyanı da. Yəni, bunlar artıq özlərini bir növ o siyasi informasiya killeri kimi təsəvvür edirlər. Muzlu dəstə, dəstələr. Bəli, muzlu dəstə. Yəni, konkret pula işləyənlər. Bunların ikisi birləşəndə isə nə olur? Bəzi insanlar da var ki, onlar güman ki, sakit yaşamaq istəyərdilər. Bu siyasi proseslərə, söhüş kampaniyalarına, bu biabırçılığa, təhdidlərə, hədələrə, ölkəsinə qarşı nifrət püskürməyə qoşulmadan sakit başlarını aşağı salıb yaşamaq istəyərdilər. Amma görəndə ki, yox, bu proses də var. Yəni, buna qoşulub, pul qazanıb Avropada daha yaxşı yaşamaq mümkündür. Bunu görən bəzi insanlar da, onlar hələ ki, azdır. Sadəcə olaraq qoşulurlar ki, bir halda ki, burada bu piroqdan bir dişləm də qopartmaq mümkündür, qoy mən də bir dişləm alım. Bu məntiqlə qoşulanlar da var. Amma təbii ki, maliyyə olmasaydı, sifariş və onun arxasında dayanan pul olmasaydı, bu çox tez sönərdi. Necə ki, bəziləri artıq söndü. Yəni, təkcə qisas həvəsi ilə, təkcə nifrətlə bu işi çox davam elətdirmək mümkün deyildi. 5 ay gedərdi, 10 ay, 1 il, olsun 2 il, amma haradasa sönəcəkdi. Hələ də sönməməyinin, əksinə bəzilərinin tonusda qalmağının, saxlanılmağının, bəzilərinin planlı şəkildə işləməyinin məntiqinə varsaq, açıq aydın bəlli olur ki, bunun arxasında pul dayanıb. Çünki pulsuz bu işlər bu qədər gedə bilməzdilər. Bəli, doğru deyirsiniz. Və həmin şəxslərin böyük əksəriyyəti də, siz də müşahidə edəmsiniz ki, Azərbaycanda fəaliyyət göstərən bəzi radikal müxalifət partiyalarının verdiyi arayışlar əsasında oradadılar. Və bu yaxınlarda həmin arayış verən müəyyən bir qrupun üzvləri də ifşa olundu. Və etiraf edirlər və səs yazma deməli, yayıldı mətbuatda da ki, hansı partiyadan hansı qiymətə hansı arayışlar alınıbdır. Və siyasi partiyalar arayış satmaqla məşğul olmalıdırmı bəyən? Dərd ondadır ki, bizdə siyasi partiya yoxdur, yəni sözün həqiqi mənasında yoxdur. Az çox, yəni normal partiya Yeni Azərbaycan partiyasıdır, bunu ortaya qoyduğu bir ideologiya da var və qoyduğu ideologiyanı həyata keçirmək üçün kadr potensialı da var və müxalifət partiyası kimi yaranıb, sonradan iqtidara gəlib, yəni bir siyasi partiyaya layiq tarixçəsi də var. Bəli. Baxanda görürsən ki, həqiqətən də siyasi partiyadır. Qalanları isə biabırçılıqla uduzmuş, yəni uduzmaq da deyildi, iflas olmuş, iflasa uğramış uğursuz siyasətçilərin klubudur. Məsələn, bir insan tutaq ki, niyə gedib AXCP-yə qoşulsun? Bunu bir şəxs özü-özünə nə ilə izah eləyə bilər? Sən hansı ideyanın arxasıca gedirsən? Niyə? Yəni, partiya üzvü olmaq buna üzvlüyü haqqı vermək deməkdir həm də. Niyə sən gedib, məsələn, öz qazancından hansısa məbləği AXCP adlanan quruma ianə kimi verməlisən? Və bu üzvlük sənə nə verəcək, cəmiyyətə nə verəcək? Suallara cavab vermək lazımdır və mən inanmıram ki, o partiyalara həqiqətən, real olaraq, könüllü şəkildə gedib üzv olan və üzvlüyü haqqı ödəyən bir çevrə var, bir camiyə var. Mən bunu sadəcə olaraq təsəvvür edə bilirəm və bilirəm ki, də yoxdur. Yəni, hansı ideya səni orada apara bilər də?
AXCP bugünə qədər öz ideyası ilə bağlı cəmiyyəti nəyə izah edib, nə ideologiya ortaya qoyub və yaxud müsavat deyək ki, nə qoyub. Bəli, ad var, hamı bilir ki, bu vaxt ilə Məmməd Əmin Rəsulzadənin yaratdığı partiyada müsavat. Amma bundan başqa da, yəni, bugünkü hakimiyyətin dediyindən fərqli nə deyir? Hakimiyyət nə deyir ki, biz qərb yönümlü inkişaf eləməliyik, qərb strukturları ilə inteqrasiyamızı gücləndirməliyik, ölkədə demokratiya, bazar iqtisadiyyatı, azad sahibkarlıq, eyni şeyi bunlar deyirlər. Yəni, heç bir fərq yoxdursa, bu onu göstərir ki, həmin partiyalar sadəcə olaraq öz yollarını, öz xəttlərini siyasət müstəvisindəki yerlərin tapa bilməyiblər. İdeoloji olaraq bunlar yoxdurlar. Bunlar struktur kimi var. Və bu halda da başqa bir sual çıxır. Bu struktur nə ilə məşğul olmalıdır? Və bir insan orada nəyin xətrinə gedib qoşulmalıdır? Onda sizin dediyiniz məsələyə gəlirik ki, bəzilərində sadəcə olaraq özünü siyasiləşmiş insan və siyasi təzyiqə məruz qalan insan kimi göstərmək lazımdır. Kimsə bunu Avropaya köçmək üçün eləyir, kimsə başqa bir məqsədlə və həmin insanlar gedib qoşurlar o partiyalara, onların mitinglərinə gedirlər, çalışırlar mitingdə şuluq salsınlar ki, hansısa bir təzyiqlə üzləşsinlər və bu onların əlində uduşlu bir karta çevrilsin. Bunun da və dəhşətlisi odur ki, bu məqsədən ayrı olandan sonra çoxu peşman olurlar. Yəni, Avropadakıların bəzilərinin çıxışlarına baxanda, özləri açıq deyirlər ki, biz deyir, aldandıq deyir. Gəlmişik burada nə edirik ki, biz deyir, bizə veriləcək sosial pulunu aldandıq. Bunlar elə bilirlər ki, gedib Avropada işləmədən, əziyyət çəkmədən rahat oturub orada sənə verilən pulla yaşamaq olar. Bəli. Reallığı təsəvvür eləmirlər ki, Avropa əbədi otel deyil, yəni pulsuz otel deyil ki, orada sizin qulluq eləsinlər, pul versinlər, işləmədən yaşayasınız. Yoxdur belə bir şey. Və bu reallıq getdikcə daha çox aydınlaşır cəmiyyət üçün. Bu da həmin partiyaların sonunu yaxınlaşdıran başqa bir amildir. Birazdan artıq yəqin ki, onlardan arayış almaq istəyən də qalmayacaq. Çünki artıq hamı reallığı başa düşür ki, orada cənnət deyilən bir şey yoxdur. Bəli, doğru deyirsiniz. Üzal mənim, çox sağ olun. Studiyamıza gəldiniz. Siz sağ olun, mən minnətdarım dəvət üçün. Təşəkkür edirəm. Çox sağ olun, dəvətinizi qəbul etdiniz. Təşəkkür edirəm sizə. Sağ olun, sağ olun. Əziz tamaşaçılar, qeyd edirəm ki, kanalımızın bugünkü qonağı Azvision Az saytının baş redaktoru, tanınmış bloger Üzal Məmmədov idi. Thank you.